Bismillah, elhamdülillah, vəssalatu vəs-salamü alə rasulillah. Amma ba'd. Əziz müsəlmanlar, bu dəfəki söhbətimdə uşaqların iman ilə bağlı qəribə sualları haqqında mühüm bir mövzudan danışmaq istəyirəm. Hər birimizə məlumdur ki, yaşadığımız müasir dövrdə bir çox fitnələr var. Xüsusən də insanları ən çox, yəni insanları fitnəyə salan məsələlər, şəhvətlər və şübhələrdir. Şübhələr konusunda, şübhələr məqsədində uşaqların tərbiyəsində fikir verməli olduğumuz məsələlərdən biri də uşaqların din ilə bağlı suallarıdır. Uşaqların dinlə imanla bağlı olan suallarıdır. Bəzən görürsən ki, uşaqlar qəribə suallar verirlər. Allahla bağlı, peyğəmbərlə bağlı, axirətlə bağlı, mələklərlə bağlı, qeyb aləmi ilə bağlı və s. uşaqların qəribə sualları olur. Və bizim üzərimizə düşən bu sualları düzgün, doğru şəkildə cavablandırmaqdır. Xüsusən də bu suallara adətən Quran və sünnədən olan dəlillərlə cavab vermək mümkündür. Və məsələ bundan ibarətdir ki, əgər uşaqlar, xüsusən də az yaşlı uşaqlar, artıq dünyanı dərk etmək üzrə olan uşaqlar bəzi suallar verdikdə bizə bir valideyn olaraq və yaxud da bir dost, tanış, bir böyük olaraq. Əgər bu suallar bizə yönələrsə, biz bu sualları necə rəf dalar etməliyik? O uşaqlara bu məsələləri necə başa salmalıyıq? Bu bir çoxların fikir vermədiyi mühüm bir məsələdir əslində. Doğrudan da bu gün bir çox müsəlman ailələrində uşaqlar bu cür sualları verirlər. Lakin bu cür suallara biz necə yanaşmalıyıq? Məsələ budur. Məsələn, uşaqlar Allah haqqında suallar verirlər. Daha da ə, dəqiq ifadə etsək, məsələn deyir, Allah necədir? Allah hardadır? Allahın hətta uşaq qəribə suallar verməyə davam eləyir. Allahın cinsini soruşur. Uşaq ə, Allahı bəzən insanla müqayisə edir. Allah daha güclüdümü? Allahın Allahın falan şeyə gücü çatarmı? Belə qəribə suallar verir. Və yaxud da mələklər haqqında görsən ki, uşaq mələklər haqqında sual verir, mələklərin vəzifələri haqqında suallar verir. Və yaxud da peyğəmbərin həyati haqqında uşaqlar suallar verə bilərlər. Peyğəmbər sallallahu əleyhi və səlləm necə idi? Flan məsələdə niyə belə etdi və yaxud da nə isə eşidirsə, onu uşaq öz beynində analiz eləyir. Və o başa düşdüyü şəkildə sual verir. Və yaxud da nə isə başa düşməyibsə, onu qəribə şəkildə qarşısındakı insana sual kimi verə bilər. Və bu da təbii idi və həmçinin də ə qəzab qədərlə də bağlı uşaqların sualı ola bilər və ya uşaq deyə bilər ki, mən nə üçün ə, bu formadayam, başqa uşaqlar belədir, ya mən filan kəsməndən niyə daha gözəldir, niyə bu belə yaranıb, mən belə. Qəribə-qəribə suallar olub uşaqlarda. Ona görə də bir müsəlmanın üzərinə düşən bu sualları düzgün şəkildə cavablandırmaqdır. İstər valideyn olsun, istəyir əmi, dayı, xala, bibi, istəyir böyük qardaş, böyük bacı olsun və s. Bir müsəlman ilk öncə bilməlidir ki, bu cür məsələlərdə, xüsusən də uşaqların tərbiyəsi islami tərbiyəsi ilə bağlı bu məsələlərdə bizim üzərimizə böyük bir görəv, məsuliyyət düşür. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kullukum ra'in və kullukum məs'ulun an ra'yatih." Hər biriniz gözdəçisiniz və hər bir kimsə özünün nəzarətində olan kimsələrdən məsuliyyət daşıyır. Yəni Çoban öz sürüsündən məsuliyyət daşıdığı kimi, ailə sahibi öz ailəsindən məsuliyyət daşıyır. İdarə sahibi əlinin altında olanlardan məsuliyyət daşır və beləcə davam edir. Ona görə də birinci bilinməlidir ki, uşaqlardan bu cür suallar verildikdə ən gözəl cavablar Quran və sünnədədir. Elə Allahın varlığı haqqında, Allahı bənzətmək, insana bənzətmək olar mı, olmazmı? dərhal zəvqlar Quran və sünnədən gəlir deyirsən le isə kəmisliyi şey və huve-səmiu'l-basir Allahın heç bir ta'i bərabəri yoxdur. O görən o eşidəndir, görəndir. Ə, və və yaxud da İxlas surəsində Allah doğmamışdır, doğulmamışdır, onun eş bir ta'i bərabəri yoxdur. Və sadə İxlas surəsinin tərcüməsini deyirsən məsələn uşağa Allah haqqında ilkin təsəvvürlərin formalaşdırılması üçün və həmçinin tövhid ayələridir bunlar. Və həmçinin Allahın gözəl ism və sifətlərindən Ə, bəhs edəmkə el olar uşaqlara Allahı tanıtmaq üçün tövhidini başa salmaq lazımdır. Elə iləh illallahın mənası, Muhammadə Rasullahın mənası. Hətta uşaq düzgün onda təsəvvür formalaşsın. Həmçinin də gözləmək lazım deyil ki, bəzi insanlar düzgün etmirlər. Gözləmək lazımdir ki, uşaq dini suallar versin. İmkan olduqca, fürsət olduqca uşağa Allahı tanıtmaq lazımdır. Və ma'rifətullah, Allahı tanımaq bu mühim bir şeydir. Valdeyinin görəvindəndir ki, öz övladını Allahı tanıtsın. Çünki qiyamət günu onun yaxasından yapışacaqsan, mənə Allahı niyə tanıtmadın? İnsanı bəziləri görsən övladını oxutdurmaq üçün əlindən gələni eləyir. Övladı müəyyən bir səviyyə çatdırmaq üçün əlindən gələni eləyir, lakin ona dinini ödətmir. Ona Rəbbini tanıtmir. Ona peyğəmbərini tanıtmir. Ən böyük bəlalar da buradan başlayır. Və belə təsəvvür edim, belə bir mühitdə Uşaq valideyndən Allah haqqında suallar verəcək. O ona öyrətsə də, öyrətməsə də. İndi görün o cür valideynlər, övladlarına Allahı tanıtmayan valideynlər görün nə qədər günah daşıyırlar. Öz rəbbələrini, onları yaradanı tanıtmırlar. Və yaxud da bu şeylərə maraq göstərmirlər. Görün də o insanlar əgər özlərinin düşünürlərsə ki, valideynlik haqqlarını yerinə yetirirəm. Mən uşağı yedizdirirəm, mən uşağı məktəbə göndərirəm, mən onu ən yaxşı yerdə oxudururam. Bucun pulunu xərcliyir uşağa, xəstələnəndə ən bahalı xəstəxanaya, amma ona Rəbbini tanıtmır. Vallahi ki ən böyük ziyanı orada edir. Rəbbini tanımayan uşaq sabah səni də tanımayacaq. Elə uşaqlar nə çox olub ki, qozalanda aparıb valideynini yaxşılar evinə qoyubdu. Məgər ol olmuyormu belə bir şeylər? Tutaq ki yaxşılar evinə qoymuyor, deyə bilər kimsə. Amma yaxşı övlad olmağı İslam öyrədəcək valdəninə uff belə deməyi qadağa nədən bir din öyrədəcək? Yoxsa bu gün dediyim kimi bu mövzu ümumi mövzudur. Təbii ki, biz de, mövzumuz odur ki, uşaqların din haqqında qəlibə sualları. Və həmçinin də problemlərdən biri də odur ki, bəzi valideynlər övladlarına dini öyrətmirlər, İslamı öyrətmirlər və deyirlər, "Qoy özü soruşsun böyüyəndə və s." Bu problemli məsələdir. Həqiqətən də uşağa sən düzgün öyrətməsən, uşaq səbah yanlış şəkildə öyrənəcək. Uşaq ola bilsin Allahın tanımayacaqdır. Sən buna görə günahkar olacaqsan. Və ona görə də uşaqların din haqqında, İslam haqqında, peyğəmbər haqqında, Allah haqqında, qəza bu qədər, qeyb aləmi haqqında olan suallarını düzgün cavablandırmalıyıq. Əgər müsəlmanlardan söhbət gedirsə, müsəlmanlar Allah'a ibadət edən hər bir kimsə Bu məsələlərin əhəmiyyətini bilməlidir. Uşağa düzgün yerindəcə cavab verməlidir. Hətta ola bilsin ki, bir insan desin ki, "Allahı inanıram, peyğəmbərə inanıram, Allaha qurban olum." O insanlar da əgər bizi eşidirlərsə, öz övladlarını qoy İslamla tanış eləsinlər. Vallahi ki peşman olmayacaqlar. Əksinə, sən ona aləmlərin Rəbbini tanıdırsan. Onu yaradan kimdir? Ən mühüm budur. Necə ki, sən övladın sənə nankor olanda sən qəzəblənirsən, eləcə də Onu yoxdan yaradan aləmlərin Rəbbinə qarşı nankor olması, yəni nankor olmasına razı olarsanmı? Onu yaradıb amma onu onu yaradanı tanımır. Kimdir onu yaradan, uşaq tanımır. Sən özünü tanıtdirsən, amma səni də, sənin oğladın da yaradan, yoxdan var edən Allahı öz oğl adına tanıtdırmırsan. Ona görə də bu çox mü mühüm bir məsələdir və həm də olsun Allah ha ki bu məsələdə Quran və sünnədə Kifayət qədər uşağa Allahı tanıtmaq, peyğəmbəri dinini tanıtmaq və uşaqda yaradan hə yaranmış qəribə sualların hər birinin cavablarını Quran və sünnədən öyrəndiyimiz elimlə Allahın izni ilə cavablandıra bilərik. Lakin mühüm bir tənbih qeyd odur ki, bu suallara laqeyd yanaşmayaq. Uşaqların suallarına yerindəcə, vaxtındacə və dəqiq cavablar verilməsinə çalışaq. Əgər ola bilər ki, uşaq qəribə bir sual versin və sən cavabını bilməsən və ya xodda Quran və sünnədən sünnədən İslamda olan düzgün cavabı bilməsən, belə olduğu halda bilənlərə yönləndirməlisən və düzgün cavabı öyrənib uşağa deməlisən və ya xodda hətta hansı tərzdə onu başa salmalısan, bu məsələləri bilməlisən. Allahdan istirəm ki, müsəlman övladlarını öz rəbiylərini düzgün şəkildə tanıyan, dinlərini gözəl şəkildə bilən Müslüman cəmiyyətinə və ümmətə faydalı fərdlər olaraq yetişmiş insanlardan etsin. Və Allahdan istirəm ki, xalqımızı hidayət etsin. Onları İslam nuri ilə nurlanmağı, İslam hidayəti ilə ucalmağı nəsib etsin. Və Allah Taala bütün müsəlmanları və Allahın dinini öyrənmək istəyən hər, kəs hər kəsi İslamla daha dərindən və daha bağlı olaraq tanış olmağı nəsib etsin. Sallallahu alayhi wa sallam.